Bakıda polis əməkdaşı qətlə yetirilib. Oxu azın məlumatına görə hadisə paytaxtın Nərimanov rayonunda baş verib. Bakı şəhər sakini 1992-ci il təvəllüdlü Ramazanov Araz Rıza oğlu Nərimanov rayonu Musa Nağıyev küçəsi 3 mənzil 1-də yaşadığı ünvanda qardaşı Nəsimi rayon polis idarəsinin 19-cu polis bölməsinin əməkdaşı 1989-cu il təvəllüdlü Ramazanov Anar Rıza oğlu ilə mübahisə edib. Mübahisə nəticəsində Araz Ramazanov qardaşı Anar Ramazanovu bıçaqla qətlə yetirib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hadisəni törədən şəxs saxlanılıb.